Biləsuvar rayonunda 2 yaşlı Nəzrin Qubadlı sınıqçı yanında masaj zamanı ölüb. Belə ki, Nəzrin Qubadlının atası Emin Qubadlının sözlərinə görə ayağında olan problem səbəbilə sınıqçı masajçıya aparılan qızı elə ikinci seansda ölüb. Baxmayaraq ki, həkimlər masajdan əvvəl müayənəyə gətirilmiş körpənin ailəsinə onun ayağında sadəcə damar dolaşması olduğunu diqqətə çatdırıblar. Ailə məhz buna görə rayonun Bəydili kənd sakini 60 yaşlı sınıqçı masajçı Nərgiz İmanovaya müraciət etmək qərarına gəlib. İlk masajdan sonra uşağın vəziyyəti daha da pisləşib. Rengini apardım. Rengin dedi ki, belində heç nə yoxdur. Demək, ayağında damar deyir ki, bir-birin üstünə minib. Apardım, dedi ki, masajla keçəcək. Apardım, ayın 6-sı masaj apardım. Bax, bütün bədənlə, əlin bütün bədənlərinə vurdu. Bədəninə vurandan sonra dedi ki, sabah gətirəsin, sabahdan masaj eləyəcəm, 6 gün masaj eləyəcəm. Sonra bir həftə ara verdim, təzən 6 gün masaj eləyəcəm. Səhərsə apardım, 5 dəqiqə, 10 dəqiqə çəkmədi. Uşağı cansız bədənim verdim mənə. Gün boyu sınıqçı masajist Nərgiz İmanovaya zəng etsək də, telefon nömrəsi əhatə dairəsindən kənar olduğu üçün hər hansı əlaqə qurmaq mümkün olmadı. Qeyd edək ki, baş vermiş hadisə ilə bağlı Biləsuvar rayon prokurorluğunda araşdırmalara başlanılıb.